Şimdi bizim tanıştığı iş yoldaşım bize sual verir, böyle bir sesle sual gönderdi. Mən deyir ki, məsəl üçün, Ramazan orucunu tutur, namaz qılmır. Yəni bunun orucunun səhihliyində bir problem var, yoxsa necə? Qəbuldur, qəbul deyil. Ümumiyyətlə, yəni, biz deyirik ki, əməllər iki cürə qəbul olunur. İxlasla və Peyğəmbər sallallahu aleyhi və səlləmə tabiəçiliyinə. Əgər bir insan şəhadətin kəlməsini söylədikdən sonra, Lə iləhə illallah Muhammədən, Rasulullah kəlməsini söylədikdən sonra, yəni İslam'a daxil olduqdan sonra salih bir əməl edərsə və bu əməlində ixlaslı olarsa, Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnətinə müvafiq olarsa, inşallah ki, məqbuldur. İnşallah ki, Allah Azza və Cəl ondan qəbul edəcəkdir. Qaldı ki, bəzilər deyirlər ki, o namaz qılmır. Ona görə namaz qılmırsa, yəni o əməllər ondan qəbul deyil. Yəni cümhur alimlər, əksər alimlər demişlər ki, o müsəlmandır və onun etdiyi salih əməllər qəbuldur. Və yalnız 4 məzhəbdən biri olan Hənbəli məzhəbində görüş vardır ki, insan tənbəllikdən əgər İslamın ikinci rükünü olan namazı tərk eləyərsə, ona məsələni bəyan eləmək lazımdır, məsələni anlatmaq lazımdır, namazın əhəmiyyətini bildirmək lazımdır, alimlər ona məsələni anlatmalıdır. Sonra yəni tərk eləyərsə bu əməli, yəni tənbəllikdən, yəni ona yəni bəzi alimlər, yəni Hənbəli məzhəbindən və həm İmam Əhmədin özü görüş vardır ki, yəni kafir deyirlər. Amma cümhur alimlər İmam Məlikdir, İmam Şafidir, İmam Əhmədin müəllimidir. Həmçinin Əbu Hənifədir. Bunlar isə ona fasik müsəlman demişlər. Daha doğrusunu Allah bilir.